Salamlar, vaxtınız xeyir olsun. Gəlib YouTube kanalı izləyicilərim. Bugün sizə Xırdalan şəhərində parkla üzbəüz yerləşən 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşən belə bir mənzillə tanış etmək istərdim. Qeyd edim ki, mənzilimiz bir çox otaqdan ibarətdir. Gördüyünüz bu hissə koridor hissəsidir. Və mən sizi birinci qonaq otağı ilə tanış edim ki, gördüyünüz kimi belə geniş qonaq otağı və qeyd edim ki, mənzilimiz tam kupçalıdır. Və kommunallar haqqında qeyd edim ki, kommunallarda qaz, su, işıq, hər biri var. Gördüyünüz kimi biz hal-hazırda mətbəxtəyik. Çox bir münasib qiymətə təklif olunur. Və keçək sizi yataq otağı ilə tanış edim. Gördüyünüz bu otaq da yataq otağıdır. Və yataq otağı ilə üzbəüz yerləşən sanitar qovşaq. Və onu da qeyd edim ki, mənzil liftlidir. Sizi digər sonuncu yataq otağı ilə tanış edin. Gördüyünüz kimi bu otaq isə, yəni uşaq yataq otağı kimi eləyə bilərsiniz. Və yaxud da gördüyünüz kimi əlavə əşyalarınızı da qoya bilərsiniz. Mənzil haqqında bir daha məlumat verim. Xırdalan şəhərində parkla üzbəüz yerləşir. 12 mərtəbəli binanın 10-cu mərtəbəsidir. Kupçalıdır, Kupçalıdır, kommunallar hər biri qaydasındadır. Start qiymət 68 min manatdır. Təbii ki, real alıcılarımıza indirim də olunacaq. Ətraflı məlumat üçün solda yerləşən nömrəmlə əlaqə saxlaya bilərsiniz. 070 330 90. Buyurun.